keçirilmiş bu məhkəmə prosesində siyasi sipariş yerinə yetirildi. Heç bir günahı olmayan, heç bir cinayət törətməmiş Niyaməddin Əhmədov 13 il müddətinə azadlıqdan məhrum edildi. Ağır, haqsız, qanunsuz, ədalətsiz, vicdansız cəzadır, amma təəccüblənmədik. Biz bilirik ki, Azərbaycanda artıq belə bir idarə etmə formalaşıb ki, yeganə məqsədi öz korrupsiyoner sistemini, zorakı repressiv sistemini qoruyub saxlamaqdan ötürü vicdanlı insanları repressiyaya məruz qoymaqdır. Niyaməddin bəy birinci deyil bu haqsız cəzanı görür, amma indiyə qədər bir qayda olaraq heç nədən günahsız yerə insanlar 3 il, 5 il müddətini azadlıqdan məhrum edilirdilər. İndi bu yeni bir mərhələdir. Azərbaycan cəmiyyətini qorxutmaq istəyirlər. Həm də açığı burada bir mesaj da var. Əslində Azərbaycan hakimiyyəti həm ölkə ictimai rəyi tərəfindən, həm beynəlxalq korrupsiya ifşaları ilə sıxışdırılmış durumdadır. Belə uzun müddətli cəzalarla güya mesaj vermək istəyir ki, bunlar hələ uzun müddət hakimiyyətdə olacaqlar. Ona görə də heç də elə şey yoxdur. Azərbaycan xalqı artıq bir mənalı şəkildə üz çevirib bu rejimdən və inşallah elə bir fürsət yaranacaq ki, xalqın iradəsi hakim olacaq. Niyaməddin bəyin neçə il azadlıqdan məhrum edilməsi fərq eləmir. Onsuz da o müəyyən bir müddətdən sonra azadlığa çıxacaq. O 13 il olmayacaq, bunu bir mənalı şəkildə deyə bilərəm mən sizə. Və indiki müddətin, məhkəmənin elan elədiyi müddətin heç bir dəxli yoxdur. Müəyyən bir müddətdən sonra bütün siyasi məhbuslarımız azadlığa çıxacaq və Azərbaycanımız da azadlığa çıxacaq. Bu bir fədakar mübarizə dövrüdür ki, azərbaycanlılar hal-hazırda isə Niyaməddin bəy bu fədakarlığı göstərir. Əgər o da başını salıb aşağı, öz şəxsi həyatını yaşasaydı, dövləti üçün, milləti üçün azadlıq istəməsəydi, mərdlik nümayiş etdirməsəydi, cəsarət nümayiş etdirməsəydi bu yolda, başını salıb aşağı milyonlardan biri kimi sıradan həyatını yaşayardı. Amma Niyaməddin bəy mövqe qoydu ortalığa, iradə qoydu ortalığa və bir fenomen yaratdı. İndi öz aləmlərində cüyə qorxu yaratmaq istəyirdilər Niyaməddin bəyi bu şəkildə ağır cəzalandırılması ilə. Amma mən sizə tam əminliklə deyə bilərəm ki, sosial şəbəkələri monitoring eləyin, görəcəksiniz ki, əksinə Niyaməddin Əhmədov bir fenomen yaradıb, bütün gəncliyə, azərbaycanlılara mesaj verib ki, mənim kimi cəsur da olmaq olar, mənim kimi prinsipial da olmaq olar, mənim kimi hər cür cəzanı gözə almaq, amma saxta üzə duranlıq etməmək də olar. Əslində Niyaməddin Əhmədov öz təcrübəsi ilə, öz mərdliyi, cəsurluğu ilə ölkədəki saxtakarları utandırır. Qəddar insanları, insafsız insanları utandırır, yaltaqları utandırır, qorxaqları utandırır və utanma lazımdır bu cəmiyyətə ki, biz bu cür indiki acınacaqlı vəziyyətimizdən çıxmaqdan ötürü mütləq utanmalıyıq. Ola bilməz bu qədər ölkədə haqsızlıq olsun, amma bu millət ona susaraq hər şeyi yola versin. Korrupsiya deyirsən, susur. İnsan haqları pozulur, susur. Sosial haqların pozulur, susuruq. Amma bu bir yerə qədər. Heç bir halda ola bilməz ki, bu daimi olsun. Mən Niyaməddin bəyin atasına xüsusi təşəkkür edirəm. Sadə bir insan, heç bir siyasi prosesin içində deyil. Amma özü baxır, görür, şahid olur ki, şəxsən onun övladına münasibətdə hansı haqsızlıq edilir. Onun ailəsi şahiddir ki, heç bir şeydən tam günahsız bir insan necə rejimin qurbanına çevrilir. Və onlar öz diş duruşları ilə Niyaməddin bəyə dəstəkdilər. Niyaməddin bəyin haq mübarizəsinə dəstək verən 10 minlərlə, 100 minlərlə insanın dəstəyi onun üçün önəmlidir. Sizin sayənizdə, Azərbaycanın qədir bilən cəsur insanlarının sayəsində Niyaməddin bəy də, Əlzamin bəy də, bütün siyasi məhbuslar bilirlər ki, onlar tək deyirlər. Onlar nədən ötürü bu qurbanı verdiklərini bilirlər və bilirlər ki, bu qurbanlar boş yerə verilmir. Azərbaycanda azadlıq və ədalət bərqərar olacaq. Niyaməddin bəy də, digər məhbuslarımız da azadlığa çıxacaq. Sağ olun. Mən də qaldığım ki, mən deyə bilirəm, bu haqsızlıqlar, bu hakimiyyətin işidir. O, Niyaməddini terrorda cəzalandıran hakimiyyət Erməniyi açdı, əsr terroristləri açdı, bıraxdı. Niyaməddini də bu hakimiyyət Erməninin acığına gəlirdi. Yəni, Erməninin hafini çıxır demək olar. Elə baxanda bu hakimiyyət Erməninin
Niyə mədinə belə cəza verilməkdə bu Azərbaycan xalqına ermənindən qisas, ermənindən qisasını alır. Ayrı söz mən nə deyim onu, bu haqsızlığa nə deyim? Ayrı bir şey ki, əsl terrorçu bizim qazilərimizə, şəhidlərimizə güllə atan Livanlı bir sniperiz xanımı açıb bıraxdı bir ay saxlamanı. Ancaq belə onları bir, yəni sözünü deyən Azərbaycanın dərdini çəkən, yəni düzdüyü təvəl edən oğlanları da məhbus edib belə ağır cinayətə. Erməni də buraxır. Bu görkür ki, bu hərəkətlə ermənindən qisasını alır. Ayrı bir söz deyə bilir. Nə deyim? Sağ olun. Sağ olun. Qorxusun olsun. Bugün saxlananlar oldu, dəstək üçün gələn fəallardan. Nə deyə bilər bundan bağlı? Saxlananlar, deməli, xanımları aparıb Qobustanda çöldə buraxıblar. Buradan 78 km, 78 km aralıqda. Onları da ayrı-ayrı buraxıblar. Yəni, Gülnar Əhmədov ilə Mətanət Turanı bir buraxıblar, Gülnarə xanımı başqa yerdə buraxıblar. Əhmədova könüllün də vəziyyəti həddən artıq ağırdır. İndi biz dostlardan xahiş elədik, getdilər onların arxasınca. Sonra iki nəfərdə də Emin Maniyevi və Fuad Əhmədlini aparmışlar 22-ci bölməyə. Emin Maniyev indi gəlir, bizləndir. Amma orada belə bir göstəriş olub ki, Fuad Əhmədlini döyün, sonra buraxın. Biz məlumat verdik bu haqda Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə də ambusmana da məlumat verdik ki, bəs orada belə bir vəhşilik törə bilir. İndi görək nə olur, nəticəsi nə olur. Məhkəmə ilə bağlı siz həmişə proseslərdə iştirak edirdiniz. Bu gün səfər əmrəmsi buraxmadılar sizi. Qərarla bağlı nə deyə bilərsiniz? Əvvəldən mən bu məhkəməni monitorinq eləmişdim. Bütün məhkəmə proseslərində, iclaslarında olmuşdum. Bir dənə bugünkünə buraxmadılar. Yəni, dünəndən göstəriş verilib ki, ümumiyyətlə, yaxın qolumlarından başqa heç kim məhkəmələrə buraxılmasın. Yəni, bizə belə dedilər. Bilmirəm. Amma indi haradasa biz gözləyirdik elə bunu ki, əvvəldən demişdilər ki, sənin onsuz da 14 il işin var, əgər hərəkətinin üzünə durmasın, cəbhəçilərin üzünə durmasın. İndi 14 il vermədilər, 13 il verdilər, hər halda indi dırnaq arası güzəşt edirlər bilir. Yəni belə də olmalıydı, yəni biz belə də gözləyirdik ki, siyasi iradə yoxdursa, yəni bu hansısa bir cinayət əməli deyil ki, deyəsən ki, burada hansısa bir cinayətin, hansısa bir maddəni orada götürəcəklər. Tutaq ki, 274-ü götürsəydilər, burada artıq ümumiyyətlə heçsinə qalmır deyirdi. Ona görə ki, özləri də başa düşürdülər ki, qalan maddələr sadəcə absurddur. Yəni, bütün qanunvericiliklə istifadəsində məhdudiyyət qoyulmuş əşyanı, qadağan olunmuş əşya kimi heç cür qələmə verə bilməzdilər. Ona görə də belə olmalıydı, belə də oldu. Yəni, son nəticədə nə baş verməli idisə, o da baş verdi. Yəni, bu rejimin çıxartdığı yararıdır. Bu, hansısa bir məhkəmənin çıxartdığı hökum deyil. Təşəkkür edirik. Təşəkkür edirəm, Zəfər bəy. Hazırda Ağır Cinayətlər Məhkəməsinin Əziz izləyicilər, siz hazırda Niyaməddin Əhmədovun məhkəmə prosesində baş verənləri dinlədiniz. Niyaməddin Əhmədova 15 il oxunsa da, yəni bir prokuror istəsə də, lakin məhkəmə 13 il həbs verdi. Siz bununla bağlı Niyaməddin Əhmədovun atasını, eləcə də Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlini dinlədiniz. Bu qədər. İzləməyə davam edin, ən son məlumatları ala bilərsiniz bizdən. Bəyəni və paylaşmağı da unutmayın. Nə verirsiniz? Hər bir vətəndaşı gözləyir. Hər bir vətəndaşı gözləyir. Sağlayın. Sağlayın.